Dünyada elə bir boğaz var ki, bu bağlanarsa bütün dünya durar deyirlər. Bu Hörmüz boğazı. İran ile Oman arasında sadece olarak 33 kilometre genişliğinde ama her gün tam 20 milyon barel buradan neft geçir. Bu dünya neftinin 20%'dir. Buradan Asya'ya, Avrupa'ya ve Amerika'ya neft gelir. 2024 yılda buradan geçen enerji ticaretinin həcmi 1,5 trilyon dolara geçmiştir. Bu bağlanarsa ne olacak? 1980-ci ildə İran-İraq müharibəsində buradan keçən tankerlər batırıldı və anidən neft sürətlə yuxarı doğru istiqamətdən davam edirdi. Təbii ki, bu yenidən bağlanarsa Çin ticarəti, yəni çökər, Avropa enerji təchizatına zərər gələr və bundan etkilənən, yaralanan Rusiya olacaq neftini satmaq üçün. Bugünkü kriz dönemində İran gerekirse bağlayaram deyir. Amma Amerika hərbi donanması hər an tətikdədir və növbə ilə gözləyilir. Bu boğaz o kadar dar və ensizdir, buradan keçən nəhəng tankerlər belə növbə ilə keçir. Eğer bir tanker belə səhv etsə, bütün dünya kilitlənər.